eş Xocalı soyqırımının növbəti il dönümünü qeyd edəcək. Və elhamdülillah şükür olsun Allah'a ki artıq neçə ildir ki bu qələbəni, bu hadisəni, bu soyqırımı qalib bir xalq kimi qeyd eləyirik. Biz neçə illərdir beynal xalq ictimaiyyətindən Xocalıya ədalət tələb eləyirdik və bu istiqamətdə addımlar atırdıq və Allahın lütfüylə, öz gücümüzlə cavanlarımızın, ordumuzun gücüylə biz bu ədaləti bərpa elədik və şəhidlərimizin qanı hesabına Biz bu qələbəni əldə elədik, ordumuzun gücü hesabına əldə elədik və şükürəlləyik ki, artıq qalib bir xalq kimi e, öz qurbanlarımızı da yad edirik. Amma Xocalı soyqırımı heç vaxt unudulmamalı olan hadisələrdəndir. Gərək bizim tarixi yaddaşımızda həmişə qalsın. Heç vaxt unutmayaq ki, düşmənin həqiqi mahiyyətini üzə çıxardan e, hadisələrdən biridir və e, bu hadisənin həmişə yaşatmalıyıq. Bu hadisə üzərindən də həmişə dünyadan ədalət tələb etməli, çünki dünya mənfəət üzərində qurulub və ədaləti görəy öz gücündən, öz əzmkarlığımdan nümayiş etdirəsən, Allahdan Xocalda soyqırma məruz qalmış insanlarımızsın, həmvətənlərimiz üçün rəhmət diləyirəm. Allah şəhidlərimizin ruhunu şad eləsin inşallah.